karara bağlayıb gəlib qaldı. Hava xərabı və tez dərəcə isidir. Qapılar taxılsın, tabaçıra qoçuqan qədər xəstəcək qamları takılgan xılda uç cəyən gizdən tırmasın və təmas qalanır. Təmas samalət sahnədə şəxsi buyumlarınızı unutmayın. Kima komandiri Sergey Arxivov və ekipaj azaları nəmədən Uzbekistan Airways aviakampaniyası xizmatlarından faydalanganınız üçün sizgə minnətdarçılıq bildirəm. Дамы и господа, наш самолет произвел посадку в международном аэропорту города Ферганы. Температура воздуха плюс 30 градусов. Просим вас не вставать со своих мест. Ремни безопасности должны быть застегнуты. До выключения светового табло застегните ремни. Не забывайте, пожалуйста, личные вещи на борту. От имени командира Сергея Архипова и экипажа благодарю вас за то, что воспользуетесь услугами авиакомпании «Узбекистан Airways». Благодарю вас за внимание. До свидания.